Reala baxırsınız, hazırda Cəbrayıl rayon ərazisindəki Xudafərin körpüsünün tam da yanındayıq. Xəbər verdiyimiz kimi əcnəbi tələbələr bugün bura səyahət elədilər. Qarabağla tanışlığın ilkin mərhələsi olaraq elə Xudafərin körpüsündən başladılar. Yanımda Azərbaycan Texnik Universitetinin əcnəbi tələbələrlə iş üzrə şöbəsinin direktoru var və Elmira xanım, xoş gördük sizi. Yol boyu tələbələr çox sevincli idilər. Çox istəyərdim ki, həm onlarla ünsiyyətdə olaq, həm də siz öz təəssüratlarınızı bölüşün. Təəssüratlarımız çox gözəldir. Niyə görə? Çünki biz işğaldan azad olmuş ərazilərə səfər etdiyi hər bir Azərbaycanın böyük bir arzusuydu və bugün də günü bugün biz o arzunu reallaşdıra bilirik. Bir tarixçi kimi mən şəxsən bugün özümü çox xoşbəxt hiss edirəm. Çünki gəldim tarixi Xudafərin körpüsündə gördüm. Tələbələrimiz, əcnəbi tələbələrimiz göründüyü kimi çox, onlar da özlərini çox belə gözəl hiss edirlər. Xudafərin körpüsünün tarixindən onlara məlumat verdik. Çox istəyərdik elə bölüşsünlər hisslərini bizlə. Bizim Nigeriya, bu birinci Afganistandır. Salam, mən Baharə İbrahimi, Afganistanlı. Texniki Universitetdə birinci kursda oxuyuram. Necə təsir elədi buralar sənə? Biz əvvəl buraları, məsələn, televizyorda izləyirdik, amma bura gəldik, çox sevindik ki, buraları şahid olduq, yəni gözlə görə bildik və çox sevindim ki, Azərbaycan öz torpağımlarını geri aldı. Təşəkkür edirik və Joy, Nigeriyalı tələbəmiz Joy. Hi, my name is Joy. I'm from Nigeria. I'm a student of Azerbaijan Technical University. Yes, I'm having fun and I'm so happy that Azerbaijan regained Garaba. So, I'm happy. Qeyd edək ki, tərcümə eləyək. O qeyd etdi ki, və özünü bugün çox xoşbəxt hiss edir ki, çünki Azərbaycan öz tarixi torpaqlarını geri qaytardı, ərazi bütövlüyünü bərpa etdi. Təşəkkür edirik sənə və qeyd edim ki, bütün yol boyu da bu bayraq onun üzərində idi və bu da çox sevindirici bir haldır. Ya, mən Azərbaycan çox-çox sevirəm. Qaraba bizim Azərbaycan yaxşı. Təşəkkür edirik və buradan da göründüyü kimi artıq tədbir başladı. Üç rəngli Azərbaycan bayrağını hazırda əcnəbi tələbələr açdılar. Çox böyük bir bayraqdır və bu möhtəşəm görüntülər həqiqətən də sözlə ifadə edə biləcək qədər deyil.